Rusiya-Ukrayna müharibəsindən qaynaqlanan enerji və ərzaq təchizatının kəsilməsi Avropa inflyasiyasına gözlənildiyindən daha sürətli təsir edir. İnflyasiya təzyiqləri xidmət sektorunda, xüsusən də sıx əmək bazarlarının nominal əmək haqqının artımının müşahidə olunduğu Birləşmiş Ştatlar və Böyük Britaniyada da çoxalır. İlə buna görə də Fitch Ratings agentliyi 2022-ci il üçün dünya üzrə ümumdaxili məhsulun artım proqnozunu 0,16% bəndə azaltaraq 2,19% endirib. Fitch Beynəlxalq Rating Agentliyi mart ayından başlayaraq davamlı şəkildə Rusiyanın kommersiya qurumlarına verdiyi reytingləri geri çağırır. Hətta Fitch martın 7-sindən Rusiyada fəaliyyətini dayandırdı və bəyan etdi ki, Rusiya-Ukrayna müharibəsi birinci də daxil olmaqla MDB ölkələrinin iqtisadiyyatına əhəmiyyətli dərəcədə təsir göstərəcək. Şirkətlər var ki, dünya reytingində öz sözünü deyən və hal-hazırda inkişaf etmiş şirkətlər var ki, məhz öz bazarını, öz məhsulunu, öz brendini həmin ölkələrdən çıxarmaq üzrədir. Çünki həmin Rusiyanın hal-hazırdakı vəziyyəti əslində dayanıqlığını yoxlaması imtihanından keçməsidir. Çünki həmin şirkətlər, dünya şirkətləri, multinasional bir şirkət olduqlarına görə həmin şirkətlərin öz sözü dünya üzrə vacibdir. Hazırda Rusiya dünya iqtisadiyyatına inteqrasiya etmir. Qlobal zəncirdən qopub. Çindəki son kilidlənmələr isə qlobal istehsal tədarük zəncirinin təzyiqləri artırıb. Fitch bu kimi amilləri nəzərə alaraq Çində iqtisadi artımın da mart ayındakı 4,18%-dən 3,17%-ə düşəcəyini proqnozlaşdırır. Çin hal-hazırda öz sərhədlərini demək olar ki, bariyerlər şəklində bağlamışdır. Dünya üzrə öz iqtisadiyyatını, inteqrasiyasını istəmir. Hal-hazırda onun bir sıra məhdudiyyətləri vardır. Çünki istər qlobal inteqrasiyada, istər beynəlxalq ticarətdə Çinin böyük potensialı vardır. İstər dünya GDP-sində, istər iqtisadi artımda, istər hər hansı bir qərarın strateji qərar verən kimi, verilən bir ölkə kimi Çinin çox böyük bir təzyiqi və gücü var. Rusiya-Ukrayna müharibəsində Rusiyanın reytinginin geriləməsi, Çinin artım reytinginin aşağı düşməsi Birləşmiş Ştatlar və Avrozona ilə təsir edir. Fitch Ratings 2023-cü il üçün qlobal iqtisadi artım proqnozunu 0,11% bəndi azaldaraq 2,17% endirib. Agentlik Birləşmiş Ştatların da artımının 2023-cü ildə 1,15%, 2024-cü ildə isə 1,13% düşəcəyini proqnozlaşdırır. Bundan başqa, qurumun gözləntiləri çərçivəsində Avrozonada qısa müddətli dövrdə inflyasiyanın yüksəlməsi 2022-ci ildə Avropa Mərkəzi Bankının uçot dərəcəsini 100% bəndi, 2023-cü ildə isə 50% bəndi artıracağı, 2023-cü ilin ikinci rübündə uçot dərəcəsinin 1,15% səviyyəsində formalaşacağını da ehtimal edir. Samir Cəbbarov, İqtisadiyyat Xəbərləri.